Dirəşi bey yadır bu İlham Əliyev. Deyir, yox, istəmirəm mən. Siz nə daşmayın, qoymayın. İndi həmin bu Teymur Məmməd o dostlar aldığım məlumata görə vəzifəsini böyüdürlər. Bu da İlham Əliyevin Azərbaycan xalqına növbəti bir münasibətidir. Ərəstu mədə zəng eləyibdir. Qurban bəy, salam. Əli bəy, salam. Hər kəsi salamlayıram. Yəqin bildiniz ki, zərurət olmasa mən Fərid bəyin çıxışına qətiyyən mani olmaq istəməzdim. Amma dinlədim və gördüm ki, Fərid bəy təbii ki, xidmətdə olub uzun müddət və o xidməti sirri açmamaq kimi bir öhdəliyə malikdir. Baxmayaraq ki, mənim indi deyəcəyim şeyin, Fərid bəyin bəlkə də vəzifə borcuna birbaşa aidiyyəti yoxdur. Gəlin bu mövzunu keçirək yeni müstəviyyə. Qurban bəy, tər-tərdə işgəncə alan şəxslərin arasında 3 nəfər DTX agenti olubdur. Hansılar ki, dövlətin bir qurumunda xidmət ediblər, başqa bir qurumuna hərbək kəşfiyyata eyni zamanda məlumatlar ödürüblər də, belə deyirlər bunu. Məxfi mənbə deyirlər. Bunlardan biri Sultan Zeydullayev olubdur. Nə danışırsan? Bəli, biri Şair Ramaldanovun qardaşı olubdur və üçüncü şəxs həyatda yoxdur deyə onun adını çəkməyəcəm. Fərid bəy bir məqama diqqət çəkdi. İndi bunun tamamlanması üçün mən məsələyə ümid edirəm, aydınlıq gələcək. Nicat Qarayev həmin dövrdə Dövlət Təhlükəsizlik Xidmətinin Xüsusi İdarəsinin əməkdaşı olub, zabiti və birinci korpusu kurası edib və özü birbaşa işgəncələrdə iştirak edibdir. Və bugün Nicat Qarayev general rütbəsi alıbdır. Halda Müdafiə Nazirliyində. Hara təyin olunub? Nəcməddin Sadıqovun bacısı oğlu Ramil Əskərovun yerinə daxili təhlükəsizlik baş idarəsinin rəisi. General mayordur bu adam. Və Dövlət Təhlükəsizlik Xidmətində buna nifrət edirlər. Bilirsiniz bu nifrətin səbəbini? Nəcməddin Sadıqova bu agentlərin adını Nicat Qarayev ötürübdür. Və ona görə də Nicat Qarayev vəzifədə böyüyüb, ona görə o DTX-dan çıxarılıb. Amma bugünəcən Dövlət Təhlükəsizlik Xidməti etiraf eləmək istəmir ki, Nəcməddin Sadıqov Rusiya agenti və onun başına yığdığı Rusiya casus şəbəkəsi Azərbaycan dövlətinin təhlükəsizlik orqanı ilə əməkdaşlıq edən ön cəbhədə hərbiçilərimizi aşkarlayıb işgəncə veriblər. İndi bildik, Sultan Zeydullayev niyə efirə çıxmayacaqdı? Mən hələ hər şeyi açmadım ki, Dövlət Təhlükəsizlik Xidməti onu hansı məqsədlər üçün istifadə edirdi. Aydındır məsələ. Mən bunu deməyə özümə borc bilirəm. Ərəstin mən bunu başa düşmədim. Dövlət Təhlükəsizlik Xidməti öz əməkdaşını qoruya bilməyib? Qorumayıb. Qorumayıb. Vay, vay. Canı çıxmalıydı, qorumalıydı. Bugün Dövlət Təhlükəsizlik Xidməti bu məsələləri açmalıdır. İstintaqə təqdim eləməlidir. Məhkəməyə təqdim eləməlidir. Rusiya casusları Azərbaycan dövlətinin ordusunun daxilində Azərbaycan dövlətinin təhlükəsizlik orqanları ilə əməkdaşlıq edən şəxslərə işgəncə veriblər. Və Azərbaycanın dövlət orqanları susur buna. Deməli, deyirsiniz ki, Sultan Zeydullayev DTK-nın əməkdaşı olub orduda. Agent olubdur, məlumat. Məlumat. Məxfi mənbə deyirlər. İnformator deyirlər. Və bunu da Rusiyanın adamları, hərbi əks kəşfiyyat orqanının əməkdaşları bilib, aşkar eləyib, onu qəsdən cəzalandırıblar ki, niyə Azərbaycan hökuməti belə iş görür? Xeyr. Sonrakı təyinatı vəzifədə böyüdülməsi göstərir ki, o məlumatları məhz Nicat Qarayev, DTX-nın zabiti olan bu məlumatı bilən Nicat Qarayev məqsədli şəkildə Nəcməddin Sadıqov ötürübdür. Kimdən tapşırıq alıb, hansı niyyətlə ötürüb, bunu istintaq araşdırmalıdır. Ona görə bugün birinci Nicat Qarayev vəzifəsindən kənarlaşdırılmalıdır. Dövlət Təhlükəsizlik Xidməti onu istintaqa cəlb eləməlidir. Çünki Dövlət Təhlükəsizlik Xidməti də pərtər cinayətinin istintaqında iştirak edən tərəfdir. Və Nicat Qarayev çox ciddi şəkildə sorğulanmalıdır. Çünki onun əməlində dövlətə xəyanət və casusluq elementləri var, bilirsiniz. Əgər bir əməkdaş öz əlaqəsində olan agentləri dəxli yoxdur, hətta Azərbaycan dövlətinin başqa bir qurumunun rəhbərliyinə açıqlayırsa,
bu dövlətə qarşı cinayətdir. Bəsdir də biz sustuq. Biz sustuq da Kamran Əliyev kimi, nə bilim, Zakir Həsənov kimi, bu gələni demirəm, Qasım Məmmədov kimi, bunlar elə bilirlər ki, bizim sözümüz yoxdur, biz şantaj edirik sizi. Şantaj eləmirik. Mən axı demişəm, elə şeylər atacağım ki, bu millət sizi topa qoyub atacaq, sizi ayağınızdan yox, həm ayağınızdan, həm də başınızdan atacaqdır. Aparın bu istintaqı. Azərbaycan dövlətinin daxilində, Azərbaycan dövlətinin təhlükəsizlik maraqlarına xidmət edən hərbiçilər Rusiya casusları tərəfindən işgəncələrə məruz qoyulur. Biri öldürülür. Azərbaycan dövlətinin orqanları kar, çox, lal olublar. Qoyun kimi başlarını əyiblər Rusiya casus şəbəkəsinin qabağında. Və biz deyirik ki, biz ordu qururuq, ordu inkişaf etdiririk, biz ölkənin təhlükəsini təmin edirik. Hansı ordu, hansı ki Rus casuslarının əlindədir, hansı prokurorluq, hansı ki Rus casuslarının ya əlindədir, Rəsul mən bir dənə sual çıxırmadım mən, hüquqşu rəsmisi dedim, mən sonra rahat oldum. Belə çıxır ki, deməli, istintaq orqanları da, məhkəmələr də, hamısı ilə o Rus şəbəkəsinin əlindədir deyə Azərbaycan dövlətinin təhlükəsi xidməti öz əməkdaşı xilas edə bilməyir. Əlbəttə, belə çıxır da. Belə çıxır da, Qurban bəy. Mən Azərbaycan dövlətinin təhlükəsi xidmətinin rəhbəri olsaydım, o məsələni müstəqil şəkildə araşdırardım və təhlükəsizlik xidməti agentin deşifrə olmasını bir mənalı şəkildə xüsusi təhqiqat qaydasında araşdırmalıydı. Və bu gün Mədət Quliyev bununla bağlı sorğulanmalıdır ki, aparılıb mı təhqiqat? Aparılıbsa nəticəsi nə olub? Nəticəsi olmayıbsa niyə olmayıbdır? Və ilk növbədə bu məsələdə sorğulanmalı olan şəxs Ficat Qarayev idi. Və Nicat Qarayevin ondan sonra gedib Müdafiə Nazirliyində vəzifə alıb, o boyda vəzifə yüksəlməsi və general rütbəsi alması ciddi suallar doğurur. Bilirsiniz niyə, Qurban bəy? Çox sadə məntiq var, Fərid bəy bunu təsdiqləyir. Müdafiə Nazirliyində YTX, MT-nin əməkdaşlarına xüsusi bir nifrət olubdur. Onlardan qorxublar. Niyə? Çünki onlar hamısı Rusiya casusları idi Müdafiə Nazirliyində. Bilirsiniz, onlar YTX-dan, MT-nin İç kimi qorxurdular, üzr istəyən ifadəmə görə. Amma bizdən Götəxanın bir əməkdaşını gətirib çıxarıb general edilir. İlqar Mazanovu məhz Götəxan keçmiş MP-nin əməkdaşı olduğuna görə ləkəli qorxurlar oradan. Nəzmətdin Sadıqov həmin o təxribatı törətdi. Amma başqasını gətirib vəzifəyə qoyurlar. Görürsünüz nə suallar var? Qasım Məmmədov, qulağını aç, eşit bu çıxışını. Məcbur eləməyin, hər şeyi açıb dökək ortaya. Ölkənin indi çox həssas dönəmidir. Mən o qarışdırma, ölkəni qarışdırma məsuliyyəti üzərimə götürmək istəmirəm. Amma siz məcbur edirsiniz. Kamran Əliyev, aç qulaqlarını, kar qulaqlarını eşit. Burada deyilən sözlər dövlətin təhlükəsizliyi, dövlətin sütunu məsələsidir. Mən kənarda oturub dövlətin təhlükəsizliyinin qayğısına qalıram. Siz yaramazlar, oturub orada casusları gizlətməklə məşğulsunuz. Nədir sizin işiniz? Siz o vəzifələri nəyə görə veriblər? Ancaq pul yığmağa, ancaq adam şərrəməyə. Mən Fərid bəyə təşəkkür edirəm ki, bu mövzuya toxundu və mənə imkan yaratdı ki, mən bəzi şeyləri açım. Amma dediyim kimi, bu hələ çox Qurban bəy, orada daha ciddi şeylər var. Hələlik bu qədər. Sağ olun. Üzr istəyirəm müdaxilə. Təşəkkürlər, çox sağ olun. Mən açıq deyim, mən başa düşmədim, anlamadım mən. Belə şey mən ilk dəfədir eşdirəm. Qurban bəy. Dövlət orqanının öz əməkdaşını belə bu qaydada qurban verir. Buyurun. Qurban bəy, baxın, birinci dəfə 4 orqanın bircə bəyanatı olur. İkinci bəyanat Müdafiə Nazirliyi və Prokurorluq tərəfindən olur. Artıq ikinci bəyanatda Dövlət Təhlükəsizlik Xidməti və polis yox idi. Mən sizi tam əminliklə deyirəm ki, o prosesin gedişatında Dövlət Təhlükəsizlik Xidmətini yaxın buraxmadılar. Bir arada müəyyən bir məqamda çəkilib də kənara. Bəli, bəli, bəli. Dövlət Təhlükəsizlik Xidməti öz Bəli, Dövlət Təhlükəsizlik Xidməti öz deməli cəlb olmuş öz deməli adamlarını, etibarlı şəxslərini qoruya bilmədi. Təbii ki, bu
dövlət təhlükəsizlik xidmətinin zəifidir, zəifliyidir. Onu ona heç vaxt haqq qazandırmaq olmaz, qazandırmıram. Niyə? Birinci o qurumun rəhbəri penitensial xidmətdən gəlmiş Mədət Quliyev idi həmin vaxtı, hansı ki xüsumət orqanı agentur fəaliyyətlə əlaqəsi yox idi. Həmin Mədət Quliyev ki, oradan Sənaye Nazirliyinə getdi, oradan BTR 80 göndərmişdi ki, dövlət təhlükəsizlik xidmətinə. Bunu sizə hədiyə edirəm. Onlar demişlər ki, dəli bizə tank göndərib, üstümüzə tankla gəlir, ne eləyir? Yəni, beləsi bir onun bir reputasiyası var idi. Bu da, yəni, o orqanda həmişə deyilib, gülünüb danışan bir məsələdir. Bilirsiniz, baxın, mən 2008-də xidmətdə başlayanda, orduda, dövlət təhlükəsizlik xidmətinin əməkdaşlarını hərbi hissələrə bıraxmırlar. Onlar qorxa-qorxa, xəlbət, labordan, oradan-buradan, nə oğraya bilirdilər, məlumat oğurdular. İnanırsınız? İnanırsınız, elə bir situasiya var idi. Yox idi, onların hüququ yox idi. Onlar kim idilər ki, Müdafiə Nazirinin hərbi hissələri barəsində məlumat oxu? Nəzmədən imkan verərdi, Sadıqov. Bizdə keşfət... Bəli, belə idi də. Qurban bəy, reallığımızı danışıram. Bunun nə tərsi indi bilmirəm nə tərsini. Onun gərək İlham Əliyev çəksin. Bir şey deyim, tamaşaçı bilsin. Mən özümlə şəxsən bilmirəm bunu. Dövlət təhlükəsizlik xidmətinin hərbi hissələrə girmək ixtiyarı var idi mi? Təbii ki. Qurban bəy, ixtiyar nədir? Onların orada otaqları var, xüsusi otaqları olmalıdır. Onlar orada adamlarla görüşməlidirlər, öz fəaliyyətlərini qurmalıdırlar, öz heyətlərini müəyyənləməlidirlər, etibarlı şəxslər olmalıdır. Ona bağlı çox məlumatlar var məndə. Bir də bizim Hilal Nəcəfovun hərbi hissələrinin birində dövlət təhlükəsizlik xidmətinin otağını ləğv elədilər ki, sən bura girmə, Nəcmədinin göstərişinə, sən bura qarışma, aləm dəydi bir-birinə, yəni gözümün qabağında olduğu hadisələr. Otağı ləğv elədilər ki, sizə otaq lazım deyil, girməyin bu hərbi hissəyə. Baxın, kəşfiyyat orqanından İlqar Mazonov təyin olundu. Onun mavinə yenə xidmət orqanından gəlmiş İlqar Səfərov təyin olundu. Onların ikisini qovmaq üçün Nəcmədin Sadıqov. Zakirov yenə təyin olunmuşdu şeyə, Müdafiə Naziri vəzifəsinə, gəldi bizim idarəyə yoxlamaq üçün. Dedi ki, siz niyə bu qədər azsınız? Niyə görə sizin heyət yoxdur, şəxsiyyət yoxdur burada? Hanı kəşfiyyat baş idarəsinin heyəti? Nəcmədin idarənin bomboş heç kimi təyinləmirdi idarə, inanırsınız? Ştatlar boş idi, işləməsin idarə deyə. Nəcmədin getdi, Hilal Nəcəfov gələn kimi ştat böyükdülər. Nə qədər istqurt, qeyri, ixtisası var, yığdılar Hilal Nəcəfovun başına. Sonra bizdə Rafis İsmailov var idi, general Rafis İsmailov. Onu da erməni dedilər, uzaqlaşdırdılar, xüsusi xidmət orqanının əməkdaşı. Hətta bu oyunu oynamaq üçün Əli Əliyev, digər siyasətçilər, kimləri qatdılar ki, ölkə qarışsın və digər dövlət təhlükəsizlik xidmət orqanı əməkdaşı işdən, xidmətdən uzaqlaşdırılsın. Bunu bunlar ediblər, bu ermənilər, bu ruslar. Bizdə nəzakət var idi, bizdə çıxış eləyirdi ha. Bəli, ah, getdi içəri, həmin qadın. O qadın, Rauf dediyiniz adam haqqında danışırdı tez-tez. Bəli, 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 Rauf İsmailov barəsində nəzakəti istiqamətləndirən, nəzakətə yol verən hələ Nəcmədinin kadrları idi. Nəzakət də artıq agent kimi, cəlb olmuş şəxs kimi artıq yarğılandı və müddəti artırıldı, hazırda həbsdədir. Onlar hamısı oyunlar idi. Deməli, nəzakət bizim efirdən istifadə edib, kimlərsə ləkələyirdi. Təbii ki, təbii ki, dövlət təhlükəsizlik xidməti də bunu bilirdi.